işğal altında olan torpaqlarımızın azad edilməsi uğrunda gedən döyüşlərdə iştirak edən və müharibə bitsə də axtarışları aylardır davam edən daha bir döyüşçümüzün nəşi tapılıb. Big Az APA-ya istinadən xəbər verir ki, itkin kimi axtarışda olan 1998-ci il təvəllüdlü hərbi qulluqçu Aslanov Bəxtiyar İlqar oğlunun cənazəsi bugün Murov Dağın Ağbaba yüksəkliyində aşkar olunub. Şəhid döyüşçü əslən Şuşa şəhərindəndir və ailəsi illərdir ki, müvəqqəti olaraq məcburi köçkün qismində Naftalan şəhərində məskunlaşıb. Müddətdən artıq xidmət edən həqiqi hərbi qulluqçu kimi Daşkəsən rayonunun ərazisində yerləşən en saylı hərbi hissədə qulluq edib. Ailəsi ilə ən son sentyabr ayının 27-sində rabitə əlaqəsi yaradıb. Anası Tünzalə xanıma mesaj yazaraq, haqqınızı həlal edin, əzizlərim, mən ağır döyüşə gedirəm, deyə yazıb. Qeyd edək ki, nəşi tapılan şəhid, döyüşçü sabah Naftalanda son mənzilə yola salınacaq. Allah rəhmət eləsin.